Salam hörmətli izləyicilər. İnşallah günləri bitki tam orqanizmdir mövzusunda, yəni ki tamamilə çalışacağam ki yerləşdirim kanalımıza. Yəni sürətlə mövzuları bir-bir hamısın tamam hamısı olsun deyə yerləşdirəcəm ardıcıllıqla. Çalışacağam ki maksimum yəni hamısını yerləşdirək, hamısını mövzularımızı əhatə eləyək. Və qayda da belədir ki, bir gün kimya, bir gün biologiya yerləşdirməyə çalışacağam. İndi ola bilər bir gün üzürlü səbəbdən nəsə ola bilər olsun ki yerləşdirə bilməyim, amma maksimum dərəcədə çalışacağam ki bunu əməl edim. Bitki tam orqanizmdir mövzusu, yəni ki bu da ki mövzular arası əlaqədən yəni. Birinci sualda nə deyildir? Yaşlı bitkilər hansı xassəsi yer üzərində həyat üçün xüsusi əhəmiyyət, yaşıl bitkilərin hansı xassəsi yer üzərində həyat üçün xüsusi əhəmiyyət kəsb edir? Əlbəttə ki fotosintez, çünki yaşıl bitkilər yer kürəsinin ağciyərləri hesab olunur. Ona görə də yəni oksigenlə zənginləşdirir və həmçinin üzüm qeyri-üzüm maddələri üzüm maddələrə çevirir. Yəni desək ki produsentdirlər. İkinci sual, bitki minimum neçə dəfə çiçək açmalıdır ki, o çiçəkli bitki hesab edilsin? Ömründə bir dəfə də olsun çiçək açan bitkilərə çiçəkli bitkilər deyilir. Bu iki A variantına uyğun gəlir. Üçüncü sual, bitkinin fotosintez, fotosintez edici toxuması hansı toxumadan inkişaf edir? Ümumiyyətlə, bütün toxumalar törədici toxumadan inkişaf edir. Yəni ki, törədici toxuma bütün toxumalara başlanğıc verir və daimi toxumalar əmələ gətirir. Yəni örtükdür, əsasdır, ötürücüdür, mexaniki toxumalardır ki, bunlar daimi toxumalara çevrilir. Amma törədici toxuma isə digər toxumalara başlanğıc verir. Bu da ki, 3-də B variantına uyğun gəlir. Dördüncü suala baxaq. Bitkinin ötürücü toxuması hansı toxumadan? İndi qeyd etdik ki, törədici toxumadan başlanğıc götürür. Bu da C variantına uyğun gəlir 4-də. Sonra dərman bitkiləri deyir. Elə A variantında yer alıb bu. İtburnu, kəklikotu, yemişan və çoban yastığı. Burada pambıq texniki bitki, kartof qida kimi, pomidor yəni ki qida kimi, yer kökü, ərzaq gedir. Yəni limon, meyvə, narinci meyvə. Cavab itburnu, yəni ki, əsas müalicəvi dərman bitkiləri bunlar hesab olunurlar. İtburnu, kəklikotu, yemişan, çoban yastığı kimi. 6. Hansı bitki hüceyrələri öz funksiyalarını yalnız hüceyrənin canlı möhtəviyyatı dağıldıqdan sonra yerinə yetirir? Demək, əziz izləyicilər, öz funksiyasını öldükdən sonra yerinə yetirən, möhtəviyyat, yəni canlı möhtəviyyat dağıldıqda, yəni öldükdən sonra yerinə yetirən bitki toxuması əsasən örtük, ötürücü və mexaniki toxumaları əhatə edir. Örtük toxuması dəricik və mantardan təşkil olunmuşdur. Burada mantar ölü hüceyrələr, dəricik canlı hüceyrələrdir. Sonra ötürücü toxumalarda isə xilema və floema boruları var və yaxud da su boruları, bir də ki ələyə bənzər borular deyirlər. Xilema borularına su boruları, floema borularına ələyə bənzər borular da deyirlər ki, bunlar biri canlı, biri ölüdür. Xilema boruları, yəni ki su boruları su və mineral maddələri daşıyır və ölü hüceyrələrdən təşkil olunmuşdur. Floema isə canlı hüceyrələrdən təşkil olunmuşdur və üzüm maddələrinin daşınmasında iştirak edir. Bir də ki, mexaniki toxuma qeyd etdik ki, bunların əksəriyyəti ölü hüceyrələrdən təşkil olunmuşdur. 6-cı sualda borucuqların hüceyrələri çıxacaq. Cavab B variantına uyğun gələcək 6-cı sualda. 7-ci sual, hansı bitki hüceyrələri öz funksiyalarını adətən yenə bayaqları qeyd etdiyimiz kimi ya mantar, ya borucuq, ya da ki mexaniki toxumanın bir növü ola bilər. Liflər əsasən bunu təşkil edir. 8-ci sualda nə deyir? Deyir ki, hüceyrələr daim bölünən bitki toxuması adlanır. Törədici və ya meristem toxuma da deyirlər. Cavab C variantına uyğun gəlir. Daima bölünmə vəziyyətində qalan hüceyrələrə isə inisial hüceyrələr deyilir. Daima bölünmə vəziyyətində qalan hüceyrələrə. Ki, bu da əlavə məlumat kimi. Hüceyrələri daim mitoza məruz qalan bitki toxuması adlanır. Yenə mitoz, yəni bölünmək.
bölünmeyen bir soluğu C variantına uygun gelir 9. sualda. 10. sual bitkileri muhafaza etmek için 3 növbədə yaradılır. İlk növbədə yaradılır qoruqlar, yasaqlıqlar və milli parklar. Onda A variantına uyğun gələcək insan tərəfindən. 11. sualda bitkiləri mühafizə etmək üçün ilk növbədə nə etmək lazımdır? Onların yayıldığı yerləri qorumaq cavabı var burada. Cavab D variantına uyğun gəlir. Yəni ki, bitkiləri mühafizə etmək üçün yayıldığı əraziləri, arealı qorumaq lazımdır. 12. sualda mantar hansı toxuma qrupuna aiddir? Mantar örtük toxumasıdır. Yəni, örtük toxumasının bir növü ölü hüceyrələrdən təşkil olunmuşdur. Yalnız 3 olacaq burada. 3 olacaq. D variantına uyğun gəlir 12-də. 13. sual. Bir gövdənin dərici hansı toxuma qrupuna aiddir? Gövdənin dərici, bu da dərici örtük toxumasıdır. Ki, bitkin xarici təsirlərdən neynir? Qoruyur. 1. A variantına uyğun gəlir. Sadə suallarda spermlər tozluq borusu ilə vasitəsilə yumurtacığa daxil olan bitkilər deyir. Bu demək örtülü toxumlu və çılpaq toxumlularda tozluq borusu mövcuddur. Burada plan qıcı kimi deyim, çox hüceyrəli yosundur elə. Qıcılar qıcı kimilərə aiddir və bunlarda dedi ki, tozluq borusu əmələ gəlmir. Mamırlarda da həmçinin cavab D variantı olur. Örtülü toxumlarda tozluq borusu əmələ gəlir. Spermlər tozluq borusu yumurtacığa daxil olan bitkilər. Yumurtacığa daxil olan bitkilər yenə həmin qaydadır. Bayaqlar dedi ki, çılpaq toxumlarla örtülü toxumlarda tozluq borusu mövcud olmuşdur. 16-cı sualda nə deyir? Deyir ki, qarğa gözü və qarğıdalı bitkiləri oxşardır. Qarğa gözü və qarğıdalı. Qarğa gözü və qarğıdalı ikisi də kök sistemi, saçaqlı kök sisteminə malikdirlər. Qarğıdalının yer üstü zoğun şəkil dəyişməsi qarğa gözü yerdə rozet kimi olur, amma qarğıdalı biraz küləş gövdə əmələ gətirir, içərisi dalı daha doğrusu. Yarpağın damarlanmasına görə qarğıdalı da demək paraleldir, amma qövsvari də deyə bilərik. Amma qarğa gözündə isə bu belə deyil. Yəni ki, torvaridir, bilirdik ki, kənara çıxmadı. Yəni burada bir dənə kök sistemi qalır 16-cı sualda. Qarğa gözü bilirdik ki, bir ləpəllərə aid olmasına baxmayaraq, bunlarda yarpaq torvari damarlanmışdır. Demək, 17-ci sualda bizə nə deyir? 17-ci sualda deyir ki, kölgəyə davamlı bitkilər. Palıd və şam. Şam hətta palıd və şam yarusun ümumiyyətlə birinci hissəsini təşkil edir. Meşə yaruslarını və yaxud bitki yaruslarını. Şamdakı iynə yarpaqlı meşələrin birinci yarusunu təşkil edir. Niyə? Çünki şam işıq sevən bitkidir. Kölgəyə davamiyyəti yoxdur. Hətta onun alt yarpaqları belə işıq görmədikdə tökülür. Yəni ki, işıq görmədikdə tökülür. Burada cavab incəçiçəyi və küknar olacaq. İncəçiçəyi və küknar olacaq. Küknar kölgə sevən bitkidir. İncəçiçəyi də ki, kölgə sevən ot bitkisi. Ot bitkisidir. Ot bitkisidir. 17-də B variantına uyğun gələcək. 18-ci suala baxaq. Bitkilərdə göstərilən hüceyrələrdən hansı öz funksiyasını yalnız hüceyrə möhtəviyyatı dağıldıqdan sonra yerinə yetirir? Bayaqki suallardandır. Burada ksilen boruları verib. Biz qeyd etmişdik ki, su boruları, ksilen boruları da verə bilər. 18-ci sualda da ki, C variantına uyğun gələcəkdir. Bitki hüceyrəsində olan vakuallarda hüceyrə şirəsi olur. Hüceyrə şirəsindəki tərkibin üzv və qeyri-üzv maddələr, mineral maddələr təşkil edir əsasən. Bu da ki, A variantına uyğun gəlir 19-cu sualda. Həmçinin pigmentdə mövcuddur. Antosianlar, misal üçün, bitkiyə rəng verən xüsusi pigmentlərdir. O da ki, vakuallarda ola bilir. Sonra 20-ci sualda deyir, çiçəyi olmayıb ancaq toxum əmələ gətirən bitki hansıdır? Bunlar çılpaq toxumluları nəzərdə tutulur. Yəni ki, bu da adi şam olacaqdır burada. 20-C variantına uyğun gələcəkdir. 21-ci sual. Toxumlu bitkiləri seçin deyir. Sadə sualdır. Toxumlu bitkilər bilirik ki, çılpaq toxumlarla örtülü toxumlar 4-5C variant edəcək ki, 21 sadə sualdır.
22-ci suala baxaq. Hansı sıradakı əsas bitki qruplarının nümayəndələrində maylanma yalnız su mühitində mümkündür? Maylanmanın su mühitində getməsi üçün bu yosun mamır qıcıkmilərə aiddir, amma çılpaq toxumlar və örtülü toxumlarda artıq su mühitindən əlaqə kəsmişdir. Bu da ki, Y variantında öz əksini tapmışdır 22-ci sualda. Biz bunu əvvəlki dərsdə, yəni ki, test izahında vermişdik, yəni bundan əvvəlki mövzuda səhv etmirəmsə. 23. Bitkilərin təkamülü prosesində daha əvvəl meydana çıxmışdır. Daha əvvəl, yəni ki, lap birinci deyir. Lap axırda meyvə əmələ gəlib. Meyvə sonra çiçək, çiçəkdən meyvə inkişaf etmişdir. Toxum, qoza, sonra toxum. Yəni ki, ardıcıllıq belə gedirdi. Toxum, qoza, çiçək, meyvə. Spordakı artıq mamırlarda mövcud idi. Ona görə də 23 A variantına uyğun gəlir. 24 təkamül prosesində daha sonra əmələ, yəni ən axırda əmələ gələn meyvədir. Ən sonda əmələ gəlib. Kök əmələ gəlmişdir. Demək, qıcılarda, gövdə əmələ gəlmişdir mamırlarda, toxum çılpaq toxumlarda, çiçəkdəki örtülü toxumlarda idi, amma çiçəkdən sonra meyvə əmələ gəlmişdir. 24-cü sualda G variantına uyğun gəlir. 25-ci sualda bitkilərin hansı şöbələrin nümayəndələri qutucuq əmələ gətirir? Qutucuq əmələ gətirən qıcıkmilərdə bilirdi ki, xüsusi mamırlarda daha doğrusu, mamırlarda xüsusi qutucuqlar olur ki, onun içərisində sporlar yerləşir. Cavab 25-də B variantına uyğun gəlir. Çünki çiçəkli bitkilərdə qutucuq meyvə var, içərisində toxum olur. Bir də ki, mamır kimilərdə qutucuq var, içərisində sporlar olur. Yəni hər ikisi qutucuq əmələ gətirir. 25 B variantına uyğun gəlir. 26 toxumlarından istifadə etmədən yetişdirmək olar. Yetişdirmək olar. 26 D variantı edəcək. Niyə? Çünki gövdə yumrusu vardır. Gövdə yumruları ilə çoxaltmaq olur. Günə baxan da toxumca meyvə ilə, pomidor yenə toxumca meyvə ilə, daha doğrusu toxumla, qarpız da həmçinin toxum, badımcan da həmçinin toxumla çoxaldılır. Amma topinambur mütləq şəkildə gövdə yumruları kartof kimi bir bitkidir, yəni çoxaltmaq olur. 27-ci sualdır. Toxumlu bitkilərdən fərqli olaraq sporlu bitkilərdə göstərilənlərdən hansı əmələ gəlmir? Toxumlu bitkilərdə, sporlu bitkilərdən nə? Misal üçün deyək ki, sporlu bitki qıcı götürsək, onlarda kök var. Ona görə əmələ gəlir. Tozuq borusu olacaq 27-ci sual. Çünki tozuq borusu çılpaq toxumlularda artıq əmələ gəlmişdir. Ona görə sporlu bitkilərdə, ali sporlu bitkilərdə tozuq borusu olmayacaq. Gövdədir var, yarpaq ayası mövcuddur, qutucuq mövcuddur mamırlarda. Ona görə cavab B variantı olacaq 27-ci sualda. 28 göstərilənlərdən hansı sporla çoxalır deyir, çoxalır. Bəziləri bakteriya vurur. Bakteriyalar spor əlverişsiz şəraitdə əmələ gətirir, amma sporla çoxalmada plandır. 28-ci sual C variantına uyğun gəlir. Səbəb, çünki planlar sporlar vasitəsilə qeyri-cinsi yolla çoxaldıqdan sonra onlardan protal əmələ gəlir. Və protalda da demək, alt hissəsində qametlər əmələ gəlirdi. Rizoidləri də olurdu protalın ki, lövhə şəkilli yosunlara bənzədiyinə görə də deyirdilər ki, mamırlar öz başlanğıcı, şey, qıcılar öz başlanğıcını lövhə şəkilli yosunlardan götürə bilər. 29-cu suala keçid alaq. Orada nə deyir? Deyir, hansı bitkidə ümumiyyətlə əsas kök inkişaf etməmişdir? Bu da ki, əsas kökdir, inkişaf etməmişdir. Toxumla çox olanda olur. Hibridləşmə nəticəsində alınan toxumla deyirsə, toxum söhbəti var burada. Demək, əsas kök olacaqdır. Vegetativ yolla çox olan çiyələk. Vegetativ cavab C variantıdır. Niyə? Vegetativ yolla toxumdan ancaq əsas kök inkişaf edir. Variantlara baxdıqda görürük ki, əsas kök mövcud olur. Misal üçün, D variantında calaqaltı kimi deyirsə, bu toxumdan əmələ gəlibsə, əsas kök inkişaf edə bilər. Kökündən yumurcuqlar əmələ gələn noxudda bu fərq etmir. Kökündə yumurcuq onun azot bakteriyalarıdır. Əsas kök toxumdan inkişaf edirsə, əsas kökü olacaqdır. 30-cu suala baxaq. 30-cu sualda cavabların hansında uyğunluq pozulmamışdır? Quş mamırı yosundur yazıb. Quş mamırı mamırdır. Adi ardıc çılpaq toxumludur. Elodia örtülü toxumludur.
Plaun gıcıdır. Hibrit petunya örtülü tohum. Cevap hibrit petunya örtülü tohumludur. Özde badımcan çiçekler fəsiləsinə daxil. Daxildir hibrit petunya. Qutucuq meyvəyə də malikdir. 31-ci suala baxaq. 31-ci sualda nə deyir? Aşağıdakı hansı meşə qumsal torpaqları daha tez bərkidər? Meşəni və onun ətrafını bir çox zərərli bakteriyadan təmizləyir. Eyni zamanda qarın ərimesini ləngidər və torpağı rütubətli zənginləşdirər. Bu şam ağaclarıdır. Şam ağacları demək qumsal torpaqları daha tez bərkidir və meşənin ətrafında, yəni ki, torpaq az tələbkar olduğundan D variantı çıxacaqdır Şam üçün. Yəni bu əsasən qumsal torpaqların bərkidilməsində istifadə edirlər ki, torpağın bərkidilməsini, torpaq az tərəfkar olduğuna görə Şam ağacları. Həmçə fitonsitlər xüsusi bakteriyaları öldürən maddələr havaya buraxır ki, bu da bakteriyaları, zərər vericiləri öldürür. 31 D variantına uyğun gəlir. 32. Hansı cərgədə tohumlarında nisbətən çox yağ olan bitkilər göstərilmişdir? Yəni texniki bitkiləri deyir. Bura yəni yer fındığı cavab elə D variantıdır. Adam elə baxan kimi zeytun, pambıq, düyü getdi, zülal. Günə baxan həm də karbohidratlar. Günə baxan qoz, heyva getdi. Günə baxan zeytun, fındıq, buğda, karbohidrat. Pambıq, qoz, günə baxan cavab elə D variantıdır yenə. Heyvanlar, bunlarda da yəni ki olmayacaq. Cavab pambıq, qoz, günə baxan yer fındığı. 32 D variantına uyğun gəlir. 33 gicitkan, ayrıqotu və incitçəyin hansı əlamətləri oxşardır? Demək bunların hamısı həşəratla tozlanma xeyir. Məsələn ayrıqotu və ya gicitkan həşəratla tozlanma. Toxumlarını öz-özünə səpələnir. Öz-özünə səpələnir. Səbət çiçək qrupu var. Xeyr, səbət çiçək qrupu bunların heç birində yoxdur. Heç birində yoxdur. Ona burada kökümsovlar, hamısı kökümsov gövdəyə malikdir. D variantına uyğun gəlir. 34-cü sual. Aşağıdakı bitkilərdən hansı birləpəli toxumlara və torvari damarlanmış yarpaqlara malikdir? Aşağıdakı bitkilərdən hansı birləpəli toxumlara və torvari damarlanmış yarpaqlara? Bu qarğagözüdür. Bu bayaqları dedik, kənara çıxma. Yəni qarğagözü birləpəli toxumların olmasına baxmayaraq yarpaqları torvari damarlanmışdır. Sonra 35-də nə deyir? Deyir, aşağıdakı bitkilərin hansına daha çox su lazımdır? Bu da ki, kələm. Hətta köhnə kitablarda yazırdı, el arasında bir söz var. Kələm at kimi su içir, belə bir söz ifadə işlədirdilər kitablarda. Ki, burada kələm bitkisi, dəvətikanıdır, kaktusdur, aloedir. Bunlarda hətta susuzluğa qarşı gövdələrində ehtiyat su toplayırlar. Bunlar ona görə suya az tükədirlər, amma kələm isə həddindən artıq su tükədir. 36-cı sual. Nə deyir burada? Deyir, quraqlı yerlərin bitkilərində suyun azlığına qarşı hansı uyğunlaşmalar vardır? Xəzan yarpaqların qırmızı rəng. Xəzanın yəni ki uyğunlaşma suyun azlığına qarşı uyğun. Tikanlar, sıx tüklər, mum örtüyü, ağacıqların nisbətən az olması, uzun çox şaxələn kökə malik olması. Elə cavab B variantıdır. Çünki bu sadalananlar hamısı gövdənin şaquli vəziyyətdə dayanması. Yarpağın lətli və şirəli olması, ağızcıqların çox olması. Ağızcıqların çox olması burada işi körüyür. Gövdənin dik olması, yarpaqların sayının az olması, tükçük və tikanların olması. Gövdənin dik olması, yəni ki, bu uyğunlaşma deyil. Cavab burada, yəni ki, B variantı qalır bir dənə. Sonra 37-ci sual. Bitkilər tumurcuqlarında suyun miqdarı nə zaman az olur? Nə zaman ən az olur? Demək, suyun miqdarı nə zaman az olur? Burada görürük ki, fəsil elə qış göstərilib ki, burada suyun dövranı tumurcuqlarda az olmalıdır ki, soyuqlar zamanı suyun genişlənməsi nəticəsində su borucuqları partlamasın. Cavab 37-də C variantına uyğun gəlir.
38-ci suala keçid alaq. Hansı bitkilərin erkək cinsiyyət hüceyrələrində qamçı yoxdur? Bunlar demək ki, yəni ki, fəslinin iki şöbədə idi. Örtülü toxumlarla çılpaq toxumlar, yəni çiçəkli bitkilər cavab Y variantı olacaqdır. Digərlərinin, yəni cinsiyyət hüceyrələrinin qamçıları olur. Yəni yosundur, mamırdır, qıcıdır, bunlar da olur. 39-cu sual, çiçəkli bitkilərin xarici sekresiya vəzləri nektarlıqlardır. Xarici sekresiya vəzi nektarlıqlardır. Bunlar həşəratları cəzb etmək üçün istifadə olunur. İfrazat toxumasına aiddirlər. 40-cı sualda tərkibində yosun olan bilən orqanizm şibyədən söhbət gedir. Bu da ki, Parmelia şibyəsidir. 40-da A variantına uyğun gəlir burada. 41 hansı mülahizə doğrudur deyir. Hansı mülahizə doğrudur? Albalı çiçəyində 4 tac ləçəkdən. Albalı gül çiçəkləri aiddir. 4 tac tacında 4 ləçək olmayacaqdır. Aloe yarpaqlarının saflığı var yox, oturaq yarpaqlardır. Gövdənin eninə böyüməsi, böyümə nöqtəsindəki hüceyrələrin bölünməsi və böyüməsi gövdənin eninə böyüməsi böyümə nöqtəsindəki hüceyrələrin bölünməsi və böyüməsi yox, kombinin demək bölünməsi və böyüməsi hesabına baş verir əslində, yəni ki, eninə böyüməsi. Çınqlotlu gül çiçəklər fəsiləsinə aiddir. Bu doğrudur. Yalnız ki, göbələyin papağının kənarları dalğalı olur, yox, yeməli tülkü qulağının kənarları dalğalı olur. Cavab D variantı olacaq 41-də. 42. Hansı mülahizə doğrudur? Yenə bayaqçı sualla oxşardır. Aloe yarpaqları saplaqsız olur, dedik, oturaqdır. Gövdənin eninə böyüməsi və böyümə nöqtəsində gücərlən bölünməsi və böyüməsi ilə gedir. Eninə böyümə kombi dedik. Albalı çiçəyində 4, yox, itburnu gül çiçəklər fəsiləsinə aiddir. Cavab D variantıdır. İtburnu, bəli, yabanı qızıl gül hesab olunur və gül çiçəklər fəsiləsinə aiddir. Meyvəsi də ki, fındıqca meyvələrdir. Üzəri cod tükçüklərdən örtülü fındıqca meyvələr. 43-cü sual. Sporla çoxalır. Sporla çoxalır. Sporla çoxalan yoxsun şey, mamırlar və qıcı kimi ilə burada plan olacaq cavab Y variantına uyğun gəlir. 44-cü sualda da ki, sporla çoxalmayan deyir. Sporla çoxalmayan şeh çiçəyi olacaqdır. Cavab A variantında güclü gül çiçəklərə aiddir. Şeh çiçəyi, bunlar sporla yox, tocuqlarla. Toxumlarla çoxalır, amma ki, yəni ki, mayalanma prosesi, tozcuqlar falan, yəni ki, bunu da artıq bilirsiniz. 45-ci sual, bitkinin gövdənin hansı hissəsində daha tez-tez mitoz baş verir? Kambi törədici toxumadan təşkil olunmuşdur və bitkinin eninə böyüməsini təmin edir. Oduncaq tərəfdən oduncaq hüceyrələrini, qabıq tərəfdən isə qabıq hüceyrələrini əmələ gətirir. Kambi 45C variantına uyğun gəlir. Belə, digər variantı da deyim ki, yəni 90 dənə səhv etmirəmsə testdən ibarətdir bu. 45-ində bir sonrakı videoya atıram ki, ardıcıl olaraq, yəni ki, uzun bir video alınmasın, şagirdlər daha rahat test tapa bilsinlər deyə. İzlədiyiniz üçün təşəkkür edirəm. Allaha əmanət olun. Onu da qeyd edim ki, YouTube kanalımda abunə olmaq və bildirimi açmaqla yüklənən videolardan dərhal xəbəriniz olacaq. Əgər xəbərdar olmaq istəyirsinizsə, buton, orada abunə ol butonunu və zəng butonunu klik edin. İzlədiyiniz üçün Allaha əmanət olun. İnşallah təşəkkür edirəm. Əlimdən gələn edəcəm ki, şagirdlərimiz bu dərslərdən, mövzulardan geri qalmasınlar inşallah. Allaha əmanət olun inşallah.